ildə 2 dəfə verilən Lena Kapavirinin klinik sınaqlarda həm kişilər, həm də qadınlar üçün çox effektiv dərman olduğunu sübut edilib. İnsan immun çatışmazlıq virusunu müdafiəçiləri preparatın yüksək qiymətindən və hər kəs üçün əlçatan olmamağından narahatdır. Çünki preparatın bir dəfəlik dozası 1965 dollardır. 6 ayda bir dəfə edilən inyeksiya 2 ciddi klinik sınaqda gözlənilən nəticələr verib. Amerika Birləşmiş Ştatları Xəstəliklərə Nəzarət və Profilaktika Mərkəzi may ayında 2018 və 2022-ci illər arasında Amerika Birləşmiş Ştatında illik insan immun çatışmazlıq virusunun ötürülməsinin 12% azalaraq 36.200-dən 31.800-ə düşdüyünü açıqlayıb. Hər 10 yeni insan immun çatışmazlıq virusu hadisəsindən təxminən 7-si gey və biseksual kişilər arasında baş verir. Bu qruptakı qara dərili və ispan əsilli kişilər ağ dərili həmkarlarından daha yüksək nisbətdə virusa yoluxur. Transgender qadınlar xüsusən də qara dərili xanımlarda virusa yoluxma riski altındadır.